Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdə mövcud olan daşlardan tamamilə ödənişsiz olaraq, icbari tibbi sığorta xətti ilə, pertukan üsulu ilə əməliyyat olunmasını istəyirsinizsə, o zaman 050-662-6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Başlayaq xəbərlərimizə. Tək başına siqaretdən imtina eləmək çətindirsə, dövlət köməyinizə gəlib. Artıq səhiyyə rəsmiləri tütündən imtina mobil tətbiqini insanların xidmətinə istifadəsinə verib. Bundan sonra bu tətbiq vasitəsilə birlikdə, yəni bir neçə insanların necə tütünü atmağınla bağlı məlumatları əldə edə bilərsiniz, eyni zamanda siqaretdən necə qurtulmaq olar, bununla da bağlı çox maraqlı məlumatlar əldə edə bilərsiniz. Düşünürəm ki, daha faydalı və daha gözəl, sağlam həyat üçün bu tətbiqi mütləq yükləyin. Ən azından hələlik tətbiqi istifadə edə bilməsəsə də, arada baxanda siqaretin sayını azalda bilərsiniz. Bu da kifayət qədər sağlamlığımıza xeyirdir. Ümumiyyətlə düşünürəm ki, son zamanlar dövlətimizdə kifayət qədər sağlamlığımıza xeyirli olan tədbirlər həyata keçirilir. Məsələn, bugün maraqlı bir xəbərlə üzləşdim. Ölkənin bir çox yerlərində, xüsusən də paytaxtda, velosipedlər üçün dayanacaqlar hazırlanır və velosipedi olanlar rahat həmin dayanacaqlarda öz velosipedlərini saxlayıb işlərini görə biləcəklər. Düşünürəm ki, bu dayanacaqlarda kifayət qədər sağlam və faydalı tədbirlərdəndir. Ümumiyyətlə, siz nə düşünürsünüz bu barədə? Bu cür tətbiqlər, velosiped dayanacaqları xalqımızın sağlam həyat keçirməyi üçün hansısa bir irəliləyişə doğru addım atmağa sövq edə biləcəkmi? Tütündən imtina et, mobil tətbiqi istifadəyə verilib. Tətbiqi ilk dəfə işə saldıqda gün ərzində çəkilən siqaretlərin orta sayı, onların qiyməti, həmçinin tütün çəkmədən imtina edilən tarix daxil edilir. Bundan sonra proqram sizin tütün çəkmədən imtina müddətinizi, çəkmədiyiniz siqaretlərin sayını, qənaət etdiyiniz vaxtı və pulu göstərəcək. Tütündən imtina et, mobil tətbiqi Azərbaycan Respublikası Səhiyyə Nazirliyi tərəfindən Ümumdünya Səhiyyə Təşkilatının ölkə ofisinin dəstəyi ilə yaradılıb. Mobil tətbiqini telefon Telefonunuzda iOS və Android sistemləri vasitəsilə yükləmə mümkündür. Müxtəlif transplantasiya xəbərləri haqqında mütəmadi olaraq sizə məlumat veririk. Ürək dəyişilir, böyrək dəyişilir. İndi isə transplantasiya sahəsində inqilabi bir xəbərlə gəlmişik. Məsələ burasındadır ki, artıq bütövlükdə insanların başını dəyişmək olacaq. Məsələn, başda hər hansı bir xəstəlik varsa və müalicə olunmursa, tamamilə sağlam bir bədənə həmin başı transplantasiya eləmək mümkün olacaq. Baş transplantasiyaları robotlar tərəfindən həyata keçiriləcək. BrainBridge startapı transplantasiya sahəsi üçün inqilabi addım atıb. Yeni layihənin məqsədi ölümcül və neurodegenerativ xəstəliklərdən əziyyət çəkən xəstələrin başlarını sağlam donor bədənlərinə köçürməklə yeni həyat verməkdir. Şirkət üz transplantasiyası əməliyyatını da həyata keçirəcəyi barədə məlumat verib. Prosedura, qabaqcıl robototexnika, süni intellekt və real vaxt əsasında molekulyar səviyyəli görüntüləmə daxildir. Hələ konseptual mərhələdə olan layihə onurğa beyninin təmiri kimi cari problemləri həll etmək və tibb biliminin sərhədlərini aşmaq üçün bu sahədəki peşəkarları axtarır. Bundan başqa şirkət 10 il ərzində bu mürəkkəb proseduru yerinə yetirə biləcək tam avtomatlaşdırılmış və robotlaşdırılmış sistem hazırlamağı hədəfləyir. BrainBridge tibb bilimində yeni sərhədləri araşdırmaq və əvvəllər ağla sığmaz hesab edilən sahələrdə inqilab etməyi hədəfləyir. Lakin baş transplantasiyası əməliyyatı mürəkkəb etik suallar və narahatlıqlar doğurur. BrainBridge onların yanaşmasının ciddi elmi araşdırmalara əsaslandığını və ən yüksək etik standartlara riayət etdiyini vurğuluyor. Şirkət bu mühüm məsələlərin həlli üçün elmi şura, siyasətçilər və ictimaiyyətlə açıq dialoqa girməkdə olduqca qərarlıdır. Baş transplantasiyası konsepsiyası aşağı büdcəli elmi fantastika kimi görünsə də, bu nevrologiya sahəsində irəliyə doğru atılmış mühüm bir addımdır. Bu konsepsiyanın potensial faydaları həyati təhlükəsi olan vəziyyətlərlə üzləşən fərdlər üçün danılmazdır.
Dişi çıxmayan övladınız varsa və bu nə bəladır yaşayan deyirsinizsə, o zaman bu xəbər sizin üçündür. Artıq Yaponiyada dişlərin çıxarılması üçün dərman istehsal olundu və yaxın zamanlarda istifadəyə veriləcək. Bu dərman tablet formasındadır, həb formasındadır. Onu içməklə dişlər çıxır. Diş çıxaran dərman hazırlanıb. Yapon tədqiqatçıları tərəfindən hazırlanmış diş çıxaran dərmanın bazara çıxarılacağı tarixi açıqlanıb. Sağlam olun nöqtəsi xəbər verir ki, Osaka'dakı Kitano xəstəxanasının tibbi tədqiqat institutundan Katsu Takashi və komandası tərəfindən hazırlanmış dərmanın 2030-cu ildə insanlar üçün əlçatan olması planlaşdırılır. Takashi və komandasının verdiyi açıqlamada dərmanın insanlar üzərində sınaqların sentyabrda başlayacağı bildirilib. Vurğulanıb ki, analizlər problemsiz keçərsə, dərman ilkin olaraq yalnız anadan gəlmə diş çatışmazlığından əziyyət çəkən xəstələrə veriləcək. Belə ki, bəzi insanlar dişlərinin bir hissəsini itirərək doğulur. Bu, diş çatışmazlığı çənə inkişafına və yemək vərdişlərinə mənfi təsir göstərir. Açıqlamada, sentyabr ayında başlayacaq dərman testlərinin 2025-ci ilin avqust ayına qədər davam edəcəyi bildirilib. Bu təcrübələrdə ən azı arxa dişlərindən biri əksik olan 30-64 yaşlı 30 kişi iştirak edəcək. İntravenöz olaraq tətbiq edilən dərmanın dişlərin inkişafına necə tövbə verəcəyi müşahidə ediləcək. Heyvan tədqiqatlarında bugünə qədər heç bir əhəmiyyətli yan təsir aşkar edilməyib. Heç düşünmüsünüz nəyə görə qanı məhz atsız barmaqdan alırlar? Bununla bağlı maraqlı bir araşdırmamız var. Biləcəyik ki, qanı niyə məhz bu barmaqdan alırlar? Bundan əlavə, bugün dünyada beynəlxalq qan donorlarının günüdür. Hər zaman yadınızda saxlayın ki, qan vermək sağlamlıqdır. Amma hər şeydən öncə bu qəhrəmanlıqdır. Çünki bilmək olmaz sizin verdiyiniz qan son anda, kritik anda kimin həyatını xilas edə bilər. Qəhrəman olmaq üçün gedib savaşmaq, döyüşmək lazım deyil. Bəzən sadəcə qanınızı kiməsə bağışlamaq kifayət edir. Qan niyə atsız barmaqdan alınır? Atsız barmaq digər barmaqlardan daha az hərəkət edir. Bu, üzərindəki yaranın daha tez sağalmasına səbəb olur. Həmçinin, atsız barmağın üzərindəki dəri daha incədir və həkimə barmağı deşmək daha asan olur. Bundan əlavə, barmağı deşdikdən sonra infeksiya riski yaranır və qan atsız barmaqdan alındığı üçün infeksiya riski minimuma indirilir. Xatırladaq ki, 14 iyun Ümumdünya Qan Donoru günüdür. Bununla bağlı təbib öz sosial şəbəkə səhifəsində paylaşım edib. Qanı heç bir başqa preparatla əvəz etmək mümkün deyil. Qanı yalnız sağlam donordan əldə etmək olar. Unutmayın ki, qan və onun komponentlərinin köçürülməsi hər il milyonlarla insanın həyatını xilas etməyə imkan verir. Orqanizmdə qanın müəyyən kritik həddi var ki, bu həddi aşdıqda qan ehtiyatını artırmaq vacibdir. Qan ver, həyat qurtar. İndi diqqətinizə çatdıracağım xəbər düşünürəm ki, hər birinizə maraqlı olacaq. Çünki bədənimizdə ifraz olunan hormonlar hansı saatda aktivləşir bu barədədir. Nəyimizə lazımdır bu xəbər deyirsinizsə, izah edeyim. Ən azından səhərlər stres, yəni kortizol hormonu səhər saat 6-da ifraz olunur. Düz 6-da yuxudan durursunuzsa 7-yə qədər, bu zaman gün ərzində əsəbi olacağınız yəqin ki 90% öncədən müəyyən olunur. Amma səhər saat 7-də yuxudan durursunuzsa, bu artıq oyanmaq vaxtıdır və gün ərzində kifayət qədər produktiv işləyə biləcəksiniz. Xoşbəxtlik hormonu, cinsi əlaqə hormonu, ümumiyyətlə bədənimizdə yuxu hormonu saat neçədə olur və neçədə yemək, neçədə içmək, neçədə yatmaq lazımdır bunları bilmək istəyirsinizsə, sağlam olmaq istəyirsinizsə, o zaman bu xəbəri diqqətlə və qələm kağızla izləyin, özünüzə qeyd edin. İnsanın bədənində xoşbəxtlik hormonu, yəni serotonin səhər 4-dən 6-ya qədər ifraz olunur. Alimlər orqanizmdə istehsal olan hormonların saatla cədvəlini hazırlayıb. Bu hormonal cədvəli qeydlərinizdə saxlamağı unutmayın. Qeyd etdiyimiz kimi, səhər saat 6-ya qədər xoşbəxtlik hormonu, daha sonra isə stres hormonu olan kortizolun səviyyəsi yüksəlir. Bu zaman bir stəkan su içmək məsləhətdir. Çünki su bütün stres hormonlarını yuyub təmizləməyə kömək edəcək. Artıq səhər saat 7-də
effektidən melatonin istehsal olunmur, ona görə də bu saatda yatmaq sizin üçün faydalı deyil. Səhər saat 8-də steroidlər, yəni cinsi hormonlar oyanır. İdman və ya yoga ilə məşğul olmaq üçün əla vaxtdır. İş və zehni fəaliyyət üçün ideal vaxt saat 10-dan 14-ə qədərdir. Bu zaman neyrohormonlar ifraz olunur. Saat 14-dən 16-ya qədər olan dövrdə isə böyümə hormonu əmələ gəlir. İnsan çox vaxt bu saatlarda yatmaq istəyir. Mümkünsə 15-20 dəqiqə yatın və sonra yüngül isinmə hərəkətləri edin. Bu gözəlliyinizi və cavanlığınızı uzun ömürlü edəcək. Axşam saat 5-dən sonra kortizol azalır. İdmanla məşğul olmağa ehtiyac yoxdur. Əksinə, gəzintiyə çıxın və təmiz hava ilə nəfəs alın. Saat 21:00-da isə yuxu hormonu olan melatonin istehsal olunmağa başlayır. Ona görə də bu saatda yatmaq insan üçün daha faydalıdır. Sosial şəbəkələr yaranandan nələrə şahid olmadıq ki? Eyni zamanda həyat yoldaşını rəqs etdirən də gördük, övladını kamera qarşısında alçaldıb söyən də gördük, amma hazırda polis tərəfindən saxlanılan bu ananın elədiyi heç bir çərçivələrə sıxmır. 8 yaşında uşağını tamamilə çılpaq şəkildə videosunu çəkib paylaşıb. Sadəcə olaraq dəhşətdir. Sosial şəbəkələrdə qadının az yaşlı ilə qeyri-əxlaqi hərəkətlərini əks etdirən görüntülər hüquq mühafizə orqanları tərəfindən araşdırılıb. Qadının şəxsiyyəti polis əməkdaşları tərəfindən müəyyən olunub və saxlanılıb. Görüntülərdə əks olunan qadının 56, az yaşlının isə 8 yaşı var. Məlum olub ki, az yaşlı qadının övladıdır. Qadın məsuliyyətə cəlb edilib, araşdırmalar davam etdirilir. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətlərindən təsdiqlənib. Qeyd edək ki, sözü gedən video evin hamam otağında lentə alınıb. Görüntülərdə paltarsız şəkildə kameranın qarşısında oynadılan az yaşlı qızın arxasında anasını da görmək mümkündür. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox tibbi məlumat üçün sağlamolun.az saytına daxil olmağı unutmayın. Xatırladım ki, xəbərlərin baş sponsoru hər zaman Baku City Hospital-dır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.